Rusiya ilə sərhəddə qalan azərbaycanların ölkəyə qayıtmaqla olan problemi hələ də öz həllini tapmayıb. Bu barədə sərhəddə qalan azərbaycanlılar kanalımıza bildiriblər. Onların sözlərinə görə, dəfələrcə Azərbaycandakı qurumlara problemləri barədə məlumat versələr də, hələ ki müsbətə doğru irəliləyiş yoxdur. Zaman keçdikdə şərait daha da çətinləşir və ümidləri azalır. Son ümid olaraq Rusiya hökumətini görürlər və Rusiya Federasiyası başçısı Vladimir Putinə müraciət etmək qərarındadılar. Sərhəddən ən son görüntüləri sizlərə təqdim edirik. Так как мы уже месяц находимся здесь, тут старики, дети, женщины, уже месяц здесь. Уважаемый Владимир Владимирович, помогите нам вернуться на родину домой, так как тут условия не позволяют спать, кушать. Тут есть, еще раз говорю, дети, женщины, больные люди есть. Не коронавирусом, конечно, чем-то болеют. Помогите нам вернуться на родину. Bildirmək istəyirik ki, kanalımızın Rusiya sərhədi olan həmvətənlərimizin problemlərini müntəzəm olaraq gündəmə gətirir və ən qısa zamanda bu problemi müsbət yöndə həll olacağına inanırıq. Ölkədə və xaricdə baş verən ən son xəbərlərdən dərhal məlumatlı olmaq üçün abunə olmağı unutmayın.